Azərbaycanlı tələbələrin təhsil üçün ən çox getdikləri Avropa ölkələrindən biri də Polşadır. Bu, sevindirici haldır və eyni zamanda da bu ölkə ilə əlaqələrə müsbət təsir edir. Dünyaya açılmaq, özünü tanıtmaq üçünsə ilk növbədə birləşmək, təşkilatlanmaq lazımdır. Diasporla iş üzrə Dövlət Komitəsi ilə birgə keçirilən Polşada yaşayan Azərbaycanlıların Koordinasiya Şurasının təsis iclasında bu tipli məsələlər müzakirə olunub, ətraflı Avropa Büromuzun göndərdiyi video materialda. Polşanın paytaxtı Varşavada keçirilən mərasim dövlət himninin səslənməsi ilə başladı. Bundan sonra öz işinə başlayan təsis iclası çıxışları, interaktiv müzakirələr qarşılıqlı diskussiya ilə davam etdi. Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov diasporanın hazırki fəaliyyəti, görülən real işlər barədə iştirakçılara məlumat verdi. Komitə sədri eyni zamanda Polşada diaspora təşkilatlarının koordinasiya olunması üçün təsis ediləcək şuranın üzərinə qoyulan vəzifələrdən danışdı. Azərbaycanın Polşadakı səfiri Həsən Həsənov bu istiqamətdə görülən işlərin getdikcə daha çox faydalı olduğunu bildirdi. Səfir zalda əyləşənlərə, xüsusən də tələbələrə özünü, eyni zamanda da dövlətini, xalqını tanıtmaq üçün məsləhətlər verdi. Həm səfir, həm də komitə sədri soydaşlarımızın toplantıya göstərdikləri maraqdan və aktivlikdən məmnun qalmışdılar. Çox istedadlı gənclərimiz var və Azərbaycan dövlətçiliyini dəstəkləyən icmamız var. Çox şadam ki, onların da təşəbbüsü ilə burada Polşa-Azərbaycanların Koordinator Şurası yarandı və 3 nəfər adam ora seçildi. Xüsusi vurğulamaq istəyirəm ki, səfirliyin həyata keçirdiyi layihələr də bütün icmanın ürəyicədir. Mən inanıram ki, biz də dövlət qurumu olaraq bu işlərdə bunlara dəstək olacağıq. Polşada oxuyan tələbələrin sayı lap sürətli artır. Ona görə də bu 2 gün ərzində onlarla görüş oldum. Bir çox məsələlər qaldırdılar, o məsələlər dinlənildi və düşünürəm ki, o məsələlərin həlli üçün real imkan vardı. Həm səfirlik tərəfindən, həm də Diaspor Komitəsi və şəxsən onun sədri Fuad Muradov tərəfindən söz verildi ki, bu məsələlərin həllində biz yardımcı olacaq. Eyni məmnunluğu iştirakçılarda da müşahidə etmək olardı. Hiss olunurdu ki, Polşada yaşayan soydaşlarımız çox millətli Avropa ailəsinə açılmağa böyük maraq göstərirlər və bunun ilk şərtinin də mənsub olduğun dövləti xalqı layiqincə təmsil və təqdim etməkdən keçdiyini bilirlər. Koordinasiyalı bir mərkəzin olmasına ehtiyac var. Çünki pərakəndə tədbirlərimiz bir-biri ilə koordinasiya olunmamış tədbirlərin keçirilməsi, tədbirlərdə az insanların iştirak etməsi də səbəb olur ki, yəni işin faydalılıq əmsalı aşağı düşür. Maraqlı məqamlardan biri isə görkəmli ədib Cəlil Məmmədquluzadənin Polşada yaşayan nəticəsinin öz oğlu ilə toplantıya qatılması, soydaşlarımızın birliyi ilə bağlı müzakirə olunan məsələlərə böyük maraq göstərməsi idi. Babamla nənəm vəfat etdikdən sonra biz təxminən 10 il Tehranda yaşamışıq. 1984-cü ildən sonra isə anamla birlikdə Polşaya köçdük. Təəssüf ki, Azərbaycanda olmamışıq. Düşünürəm ki, bu addımı mütləq atmalıyıq və yaxın zamanda oğlumla birlikdə bu çatışmazlığı aradan qaldırmaq istəyirik. Ulu babamın çox sevildiyi və mənim də bağlılığım olan diyara baş çəkməyimiz unudulmaz olmalıdır. Yeri gəlmişkən, hazırda diasporanın xarici ölkələrdə gördüyü işlərdən biri də Azərbaycanla bağlılığı olan və ölkəmizə rəğbət göstərən insanları tapıb araya çıxarmaqdır ki, bunun da ümumi təbliğat işində verəcəyi fayda şübhəsizdir. Şahin Abbasov, Yanik Qaretsa, Mirislam Əhmədoğlu, ATV-nin Avropa Bürosundan.